Azərbaycanda Vayner olmaq üçün ilk növbədə nə eləmək lazımdır? Bu döyüşə başlayan da ilk dedik ki, ala biz neyinəcəyik? Axı bu qədər adamla problem olacaq, tənqidlərlə çeynənəcəyik. Bax, bunların hamısı dayı-daylıdır. Prinsiplərdəki tam... Bəs ikinci növbədə? Yenə dumaqlıdır baş, xumarıdır göz qaş. Bəs daha da tanınmaq üçün? Bəs məşhur olmaq üçün? Yaxşılarından iraq. Dur, getdir, bax.